Deməli, Zaur, mən bir dənə bu kinoya qayıtdı, kinonun temasını qutaraq mövzusunu. Bəli. Bu yaxınlarda mən o Hind serialı var, Anaya. Mən orada bir onun rəhbəri, bədii rəhbəri Vaqif müəllimin xahişi ilə bir kiçik bir obraz, ya, qəbilə başçısı var. Bilmə, baxmışsınız ya, yox? Bəli, baxmışam. Qəbilə başçısını oynadı, burada iki günlük siyopka günü var, iki günlük. Orada təsadüfən zəhərlənir, ölür. Hədə müəyyən adam zəhərlənməli idi, təsadüfən o piyalə mənə çatır, o piyaləm mən yerim, onun içində zəhər mənə öldüm. Qutardı, mənim rolüm qutardı, mən çəkdim. Üstündə bir ay keçib, mənə zəyim vurur, var mənim ki, sən bilirsən ki, səni cəma tələb edir, dirildi. Necə diriləcəksin? Deyirəm, yox, sən cəma deyir, yox, o niyə öldü? Sponsor tələb edir. Bunun şeydir, Hind klinikası, Hind səfirliyi. Hamısı deyir, tələb edir ki, bu niyə öldü? Davay, dedi, deyilməsin, o da Kanan Doylun memuarlarında yazır ki, Sherlock Holmes'u yazar. Yazır ki, mən bu Sherlock Holmes məni bura yığmışdı, deyil. Nə roman yaza bilirəm, nə povest yaza bilirəm, ancaq hekayələr. Əslində, aktör nə vaxt ölür? Axır başı deyil, məcbur oldum, onu attım ora. Laf oradı, Moriarty ilə. Qutardım. Rafael məm, əslində aktör nə vaxt ölür? Aktör ölmür axı. Aktör ölür səhnədən, onu alqışlarla çıxardırlar. Aktör əbədi yaşayır. Aydın. Yəni, heç vaxt ölmür. Son nəfəsində belə alqışlanır yəni aktör. Çox gəlir. Möhtəşəm cavab edə, həqiqətən. Mən fikir verdim, Rafael mənim köhrəldi. Gözləri doldu. Niyə? Niyə köhrəldiniz? Yadına düşdü. Zahar, axır vaxtlar bunda belə bir şey yaranıb. Axır 3-4-cü dəfədir biz bax belə görürük, bunda belə bir şey. Köhrəndiyin, Rafael bəy. Yəni, əvvəl yox idi. Yəni, mən də görməmişdim. Onu dəyişin, fondakini axır. Bir saniyə, niyə? Dəyəsə, bu yaranıb bilmirəm də, dənəm, bax. O, mən sənə deyim, tək Rafael bəy də deyil o, bütün sənət adamlarında müəyyən bir mərhəl olur ki, insanlar öz keçmişin gözünün qabağına gətirir, o uşaqlıq xatirələri. Yox, nədir Rafael bəy kövrəldən, Rafael bəy? Sözləri eşitmək. Yox, 100% o hamısı gözünün qabağına gəlir. Bilirsiniz, insan bəzən, mən bir şey deyim sizə, insan var ki, 100 il yaşayar, geri çönüb baxanda heç nə etmədiyini görər. Və niyə yaşadığını 100 yaşında dərk edilər. Nə üçün yaşadım mən bu həyatda? Məncə, Rafael Dadaşov hətta 50-sində belə, 60-ında belə, 40-ında belə geri çevrilib baxsaydı, bu həyatı əbəs yerə yaşamadığını hiss eləyərdi və hiss eləyər. Rafael Dadaşov həyatı, istər sənət həyatını, istər öz həyatını elə-belə yaşamadı, mənasız yaşamadı, dolğun yaşadı. Bəli. Zər də bilir də fonda nə mahnı. Deyişək də bu havanda. Deyişək. Bəli, deyişək. Rafan istədiyi mahnını oxuyur. Məsələ burasındadır ki, bu ancaq qəlbi paslanmış dəmir kimi insan ola bilər ki, kövrənməz. Bu kövrək hisslər hamımızda var, hamımızda. Bilirsən, mən o Səni Axtarıram serialında ki, biz o Vasif müəllimlə oynamışam. Orada bir qəbirsanlıq səhnəsi var. Yəni, o Frəngiz oynadığı Gülnarın atasının basılılma səhnəsi. Aslan Qəhrəmanov yazıb ki, Vasif yanıb, başını salıb aşağı, təxmini belə. Heç nə danışmır. Elçi Gülnara baxır. Gülnar ağlayır. Vasif elçinə baxır. Hamı diyanıblar özü sakitdir. Mən dedim ki, Aslan müəllim, indi olmasın. Dedim ki, qəbirsanlıqda insan saflaşır. Hər bir insan, cani də gəlir qəbirsinə saflaşır. Qəbirsanlıqdan çıxdın o yana, sən yenə həmin adamsın. Bəli, unudursan hər şey. Gələnəcə, nə edin? Dedim, daxili monoloq yaz bizə, daxili monoloq, biz danışırıq öz-özümüzdən.
Mən orada hətta o cür Vasif müəllim özünə razıdır, daxili monoloq yazdırdım ki, əşi bu, dünya fanidir. Çünki orada axırda deyirəm ki, Elçin, gəl yanıma bir söhbət edək, yəni bir yola gələk. Sözümü də gətirim, hətta özündən razılar da kövrəkləşir. Daha da o adamdan ki, kövrəlmir. Xüsusilə də özün yazdığın zaman gəlir durur gözümün qabağında. Kinolent kimi keçir həmsə. Kinolent kimi gəlir durur qabağında. Necəlisən, nətəlirəm sən, necəlirəm sən. Bu mahnı səsləndi, bu sözlər eşidildi. İlk ələrim. Gəlir. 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 Gəlir.